Sentyabrın 15-i 16-sında Özbekistanın Səmərqənd şəhərində Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan dövlət başçılarının assosiasiyasının genişləndirilməsi ilə bağlı bir sıra qərarların qəbul ediləcəyi samiti keçiriləcək. Təşkilatın liderləri İran tərəfinin Şanxay Əməkdaşlıq Təşkilatına qoşulması ilə bağlı öhdəlikləri haqqında memorandum imzalayacaq, bundan sonra İran müvafiq öhdəlikləri yerinə yetirəcək və rəsmi giriş prosedurunu başa çatdıracaq. Sammitdə həmçinin Belarusun təşkilata üzvlüyünün qeydiyyatı prosesi başlayacaq və Misir, Qətər və Səudiyyə Ərəbistanı ilə dialoq üzrə tərəfdaşlıq memorandumları imzalanacaq. Səmərqənddə eləcə də Bəhreyn, Küveyt, Maldiv adaları, Myanma və Birləşmiş Ərəb Əmirliklərinə dialoq üzrə tərəfdaşlıq statusunun verilməsi prosedurunun başlanması barədə qərar qəbul ediləcək. Sentyabrın 16-sında isə Rusiya prezidenti, Azərbaycan prezidenti İlham Əliyev, Türkiye lideri Recep Tayyip Erdoğan ve Hindistan'ın baş naziri Narendra Modi ile iki tərəfli görüşler keçirecek. Qeyd edək ki, son 3 ildə ilk dəfə əyani keçiriləcək bu dəfəki samitə Rusiya Prezidenti Vladimir Putin və digər Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin liderlərindən əlavə 3 müşahidəçi ölkə Belarus, İran və Monqolistan. Həmçinin 3 ölkə Azərbaycan, Türkmənistan və Türkiyə dəvət olunub. Sammitdə Ermənistanın baş naziri Nikol Paşinyanın da iştirakı gözlənilirdi. Lakin onun səfəri ləğv etdiyi məlum olub.